Qoşuldu təəlimliz izləyicilər, səhər, səhər xəbərlərlə tanış olanda maraqlı bir xəbərlə rastlaşdım. Düzü çox böyük təəccüblə buna qarşıladım. Müdafiə Nazirliyində məlumdur ki, yenidən başlayaraq islahatlar həyata keçirilir. Bir sıra təyinatlar olubdu. Bir təyinatda, yeni təyinatda Müdafiə Nazirliyinin hərbi orkestr xidməti ilə bağlı olubdu. Bilirsiniz ki, Müdafiə Nazirliyinin belə bir xidməti vardır. Onun rəisi general Yusuf Axubzadə vəzifəsindən azad olunubdu. Yerində kim tən olsa yaxşıdır. Yusuf Axubzadənin oğlu Rüfət Axubzadə deyirlər ki, bu əməkdar incəsənət xadimidir, irətədilm olunur və bundan əvvəl də Elə Müdafiə Nazirliyinin, yəni atasının tabelində olan qurumun xalayiddə nümunəvi orkestrinin rəhbəri olubdu. Bilirsiniz nə tərzdə hər bir şəxsin vəzifə təyin olunmaq hüququ var. O da bizim vətəndaşıdır, ola bilər istedadlı adamdır, amma maraqlıdır. Bu mühüm bir dövlət postudur, strateji bir yerdir. Burada bəyəm bu illər ərzində birsizəvdə olan nəfəs alətləri çoxdur. Bir normal nəfəs alətlərində ifa edən bir irəncədən adam olmuyormucu? Bu Yusuf, e, deməli, Axılsayda belə bir adam yetişdirə bilməyib ki, başqa bir adamı tapa bilmədi, oğlunu gətirdilər, qoydular ora. Yəni o birsiz e, belə biraz yaxşı görünmür bu elə bir vəsifəçi seçicilə və deyirlər ki, ki hə, bunu seçdilər amma bu təyinatla olunursa hələ də kənardan yaxşı təsir bağışlamır ki necə ara ata gedir oğul cadır elə şey olar